Gözəl ailə başqanımız, hörmətli ailə başqanımız, məni dinləyən qardaşlarımız, mən özüm üçüncü qrup əliləm, özüm də xəstə adamam. Mənim dediyim müraciətim odur ki, bütün məni eşidənlər, Bakı Prokurorluğu, Nazirliyi, bütün hər yerə üz açıram. Sözümü deyirəm ki, sizdən xahiş edirəm ki, iki qarşıda bizim cənab prezidentimiz İlham Əliyev, sizdən xahiş edirəm bir dərəcəlik. Mənim dediyim odur ki, Fərzəliyev Günlar İsmail qızı, mən neçə dəfə studiyada olmuşam. Mənim dediyim odur ki, o qızı mən DNT-yə apara bilmirəm. Sağ olsun, elə Ergiz müəllim də, elə o verişi çıxardan Allah ölənlərinə rəhmət eləsin. Mənim dediyim odur ki, o da çağırır, gəlmir DNT-yə. Mən də məhkəməyə, hörmətli bizim məhkəməmizə deyirəm ki, Ergiz müəllim çağırır, niyə gəlmir? Mən o sözü deyirəm, ay mənim gözəl, hörmətli prezidentimiz, ay mənim gözəl insanlarımız, ay gözəl prezidentimizin yoldaşı, xanımı, həyat yoldaşı, sizdən xahiş edirəm, məni eşidin, nə olar ki, mən xəstə adamam, mən əlil adamam, sizdən xahiş edirəm bir dərəcəlik, məni o qız apar saldırır içəri, yaşı 60 manat, Nigar xanım kartına pul atdı, niyə gəlmədi Nigar Fərrad, niyə gəlmədi? Ay gözəl qazilərimiz, hörmətli qazilərimiz, hörmətli şəhid ailələrimiz, sizin qarşında mən baş əyiləm, özüm bir əlil kimi, sizin qarşınıza baş əyiləm. Ona görə ki, məni eşidənlər, şəhid anamızın qarşında mən baş əyiləm, onların qarşında həmişə baş əymişəm, əyəcəm də. Hörmətli bizim dinləyənlər, hörmətli çoxlu bizi dinləyənlər, qardaşlarımız, nazirlərimiz, prokurorlarımız, üz tuturam sizə, cənab prezidentimiz. Sizdən xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. Mən Bərdəm məhkəməsinə deyirəm, deməyə deyirəm, 50 dəfə deyirəm, mən aparsallar içəri. Xahiş edirəm ki, bu Dərəduz günləri, bəx at çəkdim o günlər, ay maşinlik, ay günlər, sən bilirsən ki, bunun üstü açılacaq. Bunun üstü, heç baxsan bunu hökumətlə, qanunla sən zad eləyə bilməzsən. Sən bilirsən, bunun üstü açılacaq, pis açılacaq. Sən bilirsən, bicinin yiyəsi kimdir, özün qəşəh bilirsən. Hətta mənim ağzına gələn mənim anama, bacıma təhqirlər eləyirsən. Mənim ölümə, dilimə söyürsən. Özün də qəşəh bilirsən ki, bu bicinin yiyəsi kimdir. Amma sizdən xahiş edirəm bir dərəcəlik. Cənab prezidentimiz, hörmətli prezidentimiz, bu işə aydınlıq verəsiniz. Nazirlərimiz, prokurorlarımız, bu işə aydınlıq verəsiniz. Mən Bərdə rayonu Mustafa təlimdə yaşayıram, özüm hələ-hazır. Sizdən xahiş edirəm. Mənim pensiyamın qabağı kəsirdi. Ay məni gözəl insanlarımız. Mənim pensiyamın qabağı kəsirdi. Bax, mən özüm dolana bilmirəm, xəstə adamam. Məndən niyə əl çəkmirlər? Bax, bu polislər məndən niyə əl çəkmir? Niyə məndən əl çəkmir? Ay gözəl polislərimiz. Ondansa bunu niyə demişsiniz məsələn ki, bu uşağı apara analizə verək, görək bu uşaq kimindir? Mən hörmətli Apresiya məhkəməsinə mən getdim Azər müəllimin yanına. Azər müəllim də dedim ki, cənab hakim, hökumət şotunadır, yoxsa özümüzü aparacaq. O da qayıtdı, dedi ki, bəs belə. Sizi hökumət şotunu olmayacaq. Amma öz şotunuzu aparasınız, uşaq kimdən olsa DNT-nin pulunu o verəcək. Dedim, mənim gücüm çatmır, mənim duxum çatmır ona. Xahiş edirəm, indi sağ olsun, Ergiz müəllim çağırır da. Niyə gəlmirsən, ay günlər? Niyə qaçıb gizləlirsən? Sizdən xahiş edirəm, ay gözəl prezidentimiz. Mehriban xanım, sizdən xahiş edirəm, Leyla xanım, sizdən xahiş edirəm.
Bu işə nə ola bir qəti baxın da, nə olar ki? Məni niyə görə aparıb salırlar içəri? Məni niyə görə suqqala verirlər? Mənə niyə görə cərmalar yazdırırlar? Nəyə görə? Mənim günahım olmaya, mənə niyə zad elə? Narkoman deyirəm, nə işə çəkən deyirəm. Ondan sonra üzr istəyirəm sizdən. Pis yola getmirəm. Bax, mənim günahım nədir? Məni apar suqqala verirsən, əlimi yandırtdırırsan, qısamı yandırtdırırsan, nəyə görə məni bax belə zülmlər çəkdirirsən, nəyə görə? Cənab prezidentimiz, bunu qəşəng aydınlaşdırın da, qurban olum, əğinizin altında ölüm, balanızın başına dönüm. Bunu aydınlaşdırın, görün, bu uşaq kimindir? Bu dələdüz, gör günahkar, mənəm yoxsa budur. Niyə görə bu qaçıq gedib? Bu bizim evdən gedəndə təmiz gedib, paş gedib. Bu yalandan Ergiz müəllimə deyir ki, Şəfiqə xanıma deyir ki, bəs belə-belə. Mən qaynanəmə aparmışam zob həkiminə. Mənim anam harada zob həkimində olub? Harada məsələn ki, Bərdə zob həkimində olub? Mənim anam Bakıda olubdur. Ad çəkməyəcəm, harada olub, nətər olub? Onu mənim də bacım dedi, efirdən qıraq. Mən onu deyə bilərəm ki, məsələn, o da həkimin nömrəsini, adresini açsın mı? Niyə o küləkliyi ki, mən məsələn ki, mən qaynanəmə aparmışam. Nəyə görə? Hava aparıb o qaynanəsi. Qaynanəsinin ağzına gələn deyən günlər sən deyilsən. Ağzına gələn sözlər deyən sən deyilsən, ha günlər. Sən 102-yə zəng gelib deyməmsən, mənim qaynatım, mənim başım oynasın. Sənin subutunu çıxartdı da, ortaya çıxartdı. Seyfəli müəllim çıxartdı, sağ olsun. Allah onun balasına sağ versin. Sən niyə yalandan danışırsan? Sən mənə dedin ki, mən zəri kimi sənin yaxandan əl çəkməyəcəm. Səni öldürənə qədər mən səndən əl çəkməyəcəm. Ay prezidentimiz, bunu qəşəng bilin də, nə olar, ay gözəl prezidentimiz. Ay hörmətli prezidentimiz. Bir vətəndaş kimi, əlir kimi yox, bir vətəndaş kimi, bir vətəndaş oğlu kimi mən sizdən xahiş edirəm də. Bax, bu nə olar ki, mənim bu sözümə təsdiq durun, mənim sözümə dəstək durun. Nə olar, ay gözəl insanlar. Ay mənim üzümü tuturam şəhid analarımıza, üzümü tuturam bizim Mehriban xanıma, İlham Əliyevə. Sizdən xahiş edirəm, ay bir gözəl ailə başkanımız. Sizdən xahiş edirəm ki, bu dərəduzu nə olar bir yola çıxardın. Mən ömrüm günümə qədər mən türmədə yatmalıyam. Nəyə görə mən yatmalıyam? Mən xəstə adamam. Mən inanırsan gözüm 1% görür. Mən nəyə görə mən yatmalıyam? Gözümə mən müalicə ardırıram. Ondan sonra başım travmalı bir insanam. Mən nəyə görə mən məsələn ki, mənim əsəbimi toxundurur? Ay hörmətli prezidentimiz. Ay məni eşidənlər, ay mənim gözəl nazirlərimiz, prokurorlarımız, sizdən hamınızdan xahiş edirəm. Hamınıza üz tuturam ki, nə olar, məni bax bu zibirdən qutarın, bu bəladan qutarın. Ay gözəl Anar Eyvazov, sizdən də xahiş edirəm. Sizdən də xahiş edirəm. Bütün məni eşidənlər, dinləyənlər, katiblər, prokurorlar, hamısından xahiş edirəm. Mənim işimə nə ola baxın. Xahiş edirəm sizdən bir dərəcəlik. Çox sağ olun, sözümə görə, diqqətinizə görə çox sağ olun deyirəm. Amma qurban olun, cənab prezident, mənim bu işimə nə ola baxın. Mehriban xanım, sizdən də xahiş edirəm, qazilərimiz, ondan sonra şəhid analarımız. Xahiş edirəm, Allah şəhidlərimizin hamısına rəhmət eləsin, yerləri cənnət olsun, hamısına da Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı olsun, əllərimizə can sağlığı olsun. Veteranlarımıza can sağlığı olsun. Mən bunu deyə bilərəm, xahiş edirəm, mənim bu işimə baxın, nə olar, ölüm əğinizin altında. Çox sağ olun, sözümə görə diqqət edin. Çox sağ olun.